Aparıcı Rövşane Ağasəf kızı əməkdar artist Nigar Şabanova ilə qalmaqalı haqqında açıqlama verib. Bu barədə o Spes Səhər proqramında danışıb. Ağasəf kızı söyləyib ki, bu adi bir diskussiya olub. Hər bir insanın öz fikrini söyləməsi normal haldır. Hər zaman deyirəm ki, jurnalistin sual vermək hüququ var. Onu buna görə kimsə qınaya bilməz. Mən sual verirəm, sənin cavab verməmək, susmaq hüququn var. Sus, cavab vermə. Efirdə müxtəlif mübahisələr yaşana bilər. Mən hər bir insanın fikrinə, sözünə həddindən artıq hörmət edirəm. Veriliş boyu baş verən mübahisə efirdən sonra reaksiya vermirəm. Efirdə baş verdi və bitdi. Mən açıqlama üçün zəng edirlər, deyirəm, nə böyük hadisə baş verib ki? Söz deyib cavab vermişəm. Fikrimizi bildirmişik. Bundan gündəmə gəlmək üçün istifadə edənlər sizə cavab verməyəcəm. Mən jurnalistəm, müğənni, toy, xınayaxta partisi deyiləm. Bakı Dövlət Universitetini bitirmiş jurnalist, 17 il ali təhsil müəssisələrində dərs demiş müəlliməm. Mənim sizinlə bölüşəcək nəyimsə yoxdur. Nə xınayaxtı, nə pul, nə ər, nə də kişi bölüşəcəm. Mənim verişimdən çörək qazanırsınızsa, saytlara mübahisə verib, gündəm olursunuzsa halal xoşunuz. Mən işimi bitirib çıxıram. Allah toy bazarınızı bol eləsin. Haqşdalarınız çox olsun. Siz çalıb oynayasınız. Oradakılar da sizə əl çalıb oynatsınlar, sizə ifa etdirsinlər. Bunu başqa feillə demədim. Azərbaycan dilində feilləri pis başa düşürlər deyə o öz açıqlamasında bildirib.